Bərdə rayon İcra Hakimiyyətinin başçısının rayonun Bəcirəvan kəndində səyyar qəbul görüşü keçirilib. Görüşdə rayon İcra Hakimiyyətinin başçısı, aparatın məsul şəxsləri, hüquq mühafizə orqanlarının, təhsil, səhiyyə, mədəniyyət, xidmət təşkilatlarının rəhbərləri, bələdiyyə, inzibati ərazi idarəsi üzrə nümayəndəliyinin əməkdaşları və kənd sakinləri iştirak edib. Rayon İcra Hakimiyyətinin başçısı ölkə rəhbərinin tapşırıq və tövsiyələri əsasında respublikamızda aparılan sosial-iqtisadi islahatlar, əhalinin rifah halına yüksəlməsi istiqamətində, həmçinin Bəcirəvan kəndində görülən işlər barədə vətəndaşlara ətraflı məlumat verib. Daha sonra rayon icra hakimiyyəti başçısı Vidad İsayev görüşdə iştirak edən sakinlərin bir ədəd yeni arteziyan quyusunun qazılması, bir dəfəlik maddi yardım olunması, subarteziyan quyusunun dərinlik nasosunun məhsuldarlığının az olduğu üçün yeni nasos verilməsi, Bəcirəvan kənd tam orta məktəbinin əsaslı təmir olunması, daxili suvarma arxının lildən təmizlənməsi, pay torpağının sərhədlərinin yenidən dəqiqləşdirilməsi, elektrik enerjisinin verilməsində fasilələr yarandığı üçün kəndin istismar müddəti başa çatmış elektrik şəbəkəsinin kabilləşdirilməsi ilə bağlı müraciətlərini dinlədikdən sonra qaldırılan məsələlərin həlli istiqamətində müvafiq tədbirlərin görülməsi ilə əlaqədar aidiyyatı qurumlara müvafiq tapşırıqlar verdi.